Biz zaman zaman bu müharibə başlayandan təşviq elədik ki, Azərbaycanlılar bu müharibənin qurbanı olmamalıdırlar. Azərbaycan hakimiyyəti saxtakarlıqla bu COVID pandemiyasını bəhanə eləyib, Rusiya ilə quru sərhədləri bağlı saxlamamalıdır. Bizim soydaşlarımız Azərbaycana qayıda bilməlidirlər. Çünki biz narahat idik ki, Rusiya tükəndikcə səfərbərliyə gedəcək. Biz narahat idik ki, Rusiya tükəndikcə hətta xarici ölkə vətəndaşlarını da səfərbər eləyə bilər. Çox təəssüf ki, bizim bu proqnozlarımız özünü doğrultdu. Bəli, sizin də dediyiniz kimi artıq Putin fərman imzalayıb, xarici ölkə vətəndaşlarını da orduya cəlb eləyəcəklər. Əlbəttə ki, çoxlu sayda soydaşımızın üzərində də indi hal-hazırda o qara buludlar toplaşıb. Onlar özgəsinin müharibəsinə, Rusiyanın işğalçı müharibəsinə cəlb oluna bilərlər. Amma Azərbaycan hakimiyyəti bu gündə acımasızcasına Rusiya-Azərbaycan sərhədini və digər quru sərhədlərimizi bizim bağlı saxlayır. Mən zaman-zaman deyirdim ki, bu sərhədlərin bağlı saxlanmasının əsas məqsədi kommersiyadır, pul qazanmaqdır. Bir tərəfdən o narazı insanların gəlib Azərbaycanda çoxalmağından ehtiyatlanırlar ki, sosial gərginliyə qatqıları ola bilər. O bir tərəfdən isə azalın vasitəsilə pul qazanmaq istəyirlər. Hakim ailə pul qazanmaq istəyir bu sərhədlərin bağlı saxlanmağının. Baxın, indi İlham Əliyev onu qismən etiraf eləmiş oldu. Mişustinlə görüşəndə Rusiyanın baş naziri ilə İlham Əliyev fəxrlə deyir ki, Azərbaycanla Rusiyanın arasında aviareyslər bir həftədə 130 aviareysə qədər artıb. Yəni, bir həftədə, 7 gündə 130 təyyarə adam daşınır bu ölkələrin arasında. Görürsünüzmü, nə qədər böyük puldan gedir söhbət? Bu aviareyslərin böyük bir hissəsi azala məxsusdur. Qiymətləri də qaldırıblar bilir sans səviyyəyə. Həmin o çörək dalınca ailələrinə bir qarın çörəyi qazanmaq üçün gidər gün düşüb gedib Rusiyada yaşayan bizim soydaşlarımıza bir təhər özlərindən artıran da ailələrinə pul göndərən o soydaşlarımızı məcbur eləyirlər ki, fantastik qiymətlərlə təyyarə biletləri alsınlar və bu vasitə ilə özləri milyonlarını, milyardlarını artırsınlar. Bax, budur bu siyasətin üzü. İndi heç olmasa Azərbaycan xalqı bunun fərqində olmalıdır. Bizim tələbimizə qoşulun. Quru sərhədlərin açılmağını hamı tələb eləsin. Azərbaycan hökuməti bilməlidir ki, bu təkcə müxalifətin tələbi deyil. Müxalifətin heç bəlkə axtarsan özünə birbaşa lazım da deyil. Bizim elə bir nə ölkəyə girmək, nə çıxmaq imkanımız da yoxdur. Şəxsən mənim üçün onunsa bu sərhədlər tamamilə simvolik xarakter daşıyır. Aviareyslə də bu ölkəyə girib çıxmaq imkanım yoxdur, quru yolla da imkanım yoxdur. Amma mən hər həftə bu barədə danışıram. Nəyə görə? Soydaşlarımız üçün. O insanlarımızın həm artıq xərcə düşməməsi üçün, həm də Putinin bu aqressiv müharibəsinin qurbanı olmaması üçün. İndi heç olmasa Azərbaycan xalqı bunu çılpaqlığı ilə bilib, hökumətin qarşısında sərt tələblər irəli sürməlidir. Və bu məsələnin başqa bir üzü də var. Bu günlərdə gördünüz, Hesablama Palatası elan elədi ki, Azalın 2 milyard manat borcu var. Hansı Azalın? Baxın, təyyarələrini dövlət hesabına ya da dövlət garantiyalı kreditlərlə alıb, qiymətləri bütün dünyaya, bax, hər birinizin, övladlarınız oxumağa gedir, müalicəyə gedənləriniz var, lap belə gəzməyə gedirsiniz, 3, 4, 5 dəfə artıq pul ödüyürsünüz Azala, bütün dünya reislərindən fərqli olaraq, yüksək qiymətlə biletləri monopolist mövqədə sizə satırlar, dövlətin hesabına büdcədən pul alırlar və indi də deyirlər ki, 2 milyard borcumuz var, hazırlaşın onu ödəməyə. Onu da bizə ödətdirməyə çalışacaqlar. Necə ki, Beynəlxalq Bankın vasitəsilə 11 milyardı mənimsədilər, oğurladılar, dağıtdılar, göndərdilər offshorelara, sonra da hissə-hissə onu bizdən çıxırlar indi. Bax, onun sayəsində ölkədə sosial gərginlik artır. Bunları da biz nəzərə almalıyıq. Qaldı ki, Rusiya-Ukrayna savaşının indiki mərhələsi ilə bağlı. Ukraynanın hərbi zəfərləri artır. Əvvəla, Xersonun azad edilməsi artıq bu bir dönüş nöqtəsidir Rusiya-Ukrayna savaşında. İkincisi, Xersonun azad edilməsi ilə artıq Rusiyanın Ukraynadan işğal elədiyi ərazi bir uzun sof, amma ensiz bir əraziyə çevrilib. Xəritəni gözünüzün qabağına gətirin və deməli, döyüş xəttində olan Ukraynanın özünü nəzarət elədiyi ərazidəki yerləşmiş HIMARS-lər 80 kilometrlik məsafəni atəş xətt nəzarətində saxlaya bilir. Beləliklə, Ukraynanın işğal olunmuş ərazisində
Rusiyanın praktik olarak ciddi bir hərbi gruplaşma yaratmaq imkanı yoxdur. Təsəvvür edin. Rusiyanın 80 kilometr dərinliyindəki bütün hədəflər vurulur. Hələ indi kamikadze dronlar da gəlir, 1100 Amerika istehsalı, o da Ukraynanın mövqeyini gücləndirir. Və Ukrayna ordusu hətta Kırım Yarımadasına gələn quru yollarını da nəzarətə götürə bilir. Artıq Kırımın müdafiəsindən söhbət edir. Rusiya artıq heç olmasa Kırımı saxlaya bilmək üçün demək olar ki, faktiki yalvarır danışıqlardan ötürü. Siz görmürsünüzmü ki, bütün dünyanı hamını salıblar minnətçi Zelenskiyə ki, danışıqlara geçsin. Bəli, təşəbbüs artıq Ukraynadadır. Orası düzdür ki, Rusiya hərbi səfərbərlik yolu ilə çoxlu sayda insan cəlb eləyib prosesə. Amma bu Rusiyanın itkilərini artıracaq. Çünki Rusiyanın müasir hərbi texnikası yoxdur. Texnologiya geri qalır. Və həmin o səfərbərliklə cəlb olunmuş yüz minlərlə insan sadəcə ətdən divar yaradır Ukrayna ordusunun qarşısında. Ukraynada isə baxın hansı proses gedir. Bir tərəfdən silahlar müasirləşir. Biz HIMARS-lərdən danışdıq. Uzaq vuran artilleriyadan danışırıq. Mindən artıq kamikadze dronlardan danışırıq. Amma artıq Ukraynanın havadan müdafiə sistemi təkmilləşir. Təkcə keçmişdən qalmış həmin o S-300-lər yox. İndi hal-hazırda Ukraynanın səmasını Aerostay Alman texnologiyası qoruyur. NASAMS-lar qoruyur. Və bunların sayı artır. Deməli, hal-hazırda demək olar ki, NATO üzvü ölkələrin mütləq əksəriyyəti İspaniyadan, İtaliyadan, İsveçə qədər, Fransaya qədər hamı hava hücumundan müdafiə sistemləri verir Ukraynaya. Rusiya nə eləyir bəs? Rusiya aciz durumda qalıb, mülki əhalini şantaj eləməklə məşğuldur. Deməli, görün o boyda ölkəni hansı vəziyyətə salıblar. Ukrayna hərbi zəfər qazandıqca, Rusiya oradan həmin o enerji mərkəzlərinə raket atır. İşıq söndürməklə özlərinə təsəlli verirlər. Kiyevi qaranlığa qərq elədik. İnsanlar qızdırıla bilməyəcək şəhər. Qaranlıq olacaq şəhər. Torpaq ala bilmirlər. Artıq işğalçılığı davam elətdirə bilmirlər. Mövqelərini müdafiə elə bilmirlər. Ukrayna ordusuna sarsıdıcı zərbə vura bilmirlər. Sadəcə dinc insanları şantaj edirlər ki, sizin işığınızı söndürəcəyik. Sizi qaranlıqda yaşamağa məcbur eləyəcəyik. Sizi istilikdən məhrum eləyəcəyik. Və Rusiyanın dövlət imicini daha da bərbad edirlər. Ona görə də hesab edirəm ki, səfərbərlik də Putin rejimini xilas etmədi, edə bilməyəcək. Təşəbbüs bundan sonra da Ukraynada qalacaq. Sonda bu sahədə baş vermiş iki məsələyə diqqəti cəlb eləmək istəyirəm. Bir, gələn il üçün də, 2023-cü il üçün də həm Avropa Birliyi artıq 18 milyard avro vəsaitini ayırıb, hər aya 1,5 milyard avro Ukraynaya vəsait ayrılacaq. ABŞ-ın kongresində artıq 37 milyardın ayrılması ilə bağlı layihə müzakirə olunur. Yəni, gələn ildə o Rusiya təbliğatını izləyənlər xəbəri olar yəqin ki, təsəlli verirlər özlərinə ki, güya respublikaçılar seçiləndən sonra güya Ukrayna ordusunun maliyyələşməsində problem olacaq. Heç bir problemdən söhbət getmir və gələn il üçün də artıq 37 milyardlıq yardımdan söhbət gedir. Ukraynanın bütün ordusu artıq NATO sisteminə keçir və indiyə qədər xüsusilə Böyük Britaniya tərəfindən aparılan bir iş vardı ki, hər 3 ayda 10 min nəfər Ukraynalıya Böyük Britaniyada təlim verilirdi. İndi bütövlükdə Avropa Birliyi bu prosesə qoşuldu. Avropa Birliyi artıq 15 min nəfər Ukrayna hərbçisinə təlimlə bağlı qərar verdi. Yəni Ukrayna ordusu həm silahına görə, həm təlimlərinə görə NATO standartına keçir. Və ona görə də beynəlxalq avtoritarizmin mərkəzi, Azərbaycandakı avtoritar rejimin müttəfiqi, Putin Rusiyasının məğlubiyyəti labid görünür, bir az vaxt qazana bilərlər, amma bu da Rusiya üçün ağır itkilərlə nəticələnəcək və ağır itkilər əlbəttə ki, Rusiya daxilində hakimiyyətə qarşı ayaqlanmaları artıracaq.